yəni bir şəhid atası kimi demək istəyərdim ki millətimə. Yəni bunlar şəhidləri də nəzərə alsınlar. Bəli, demək olar, gülmək olar, yeyişmək olar, amma hər şeyin həddi var. Əsas bu şəhid qanından suvarılmış torpaq, şəhid qanından qarış-qarış alınmış torpaqların bu müəyyən adamların belə səviyyəsiz hərəkətləri bir şəhid atası kimi şəxsən məni çox narahat edir. Çox. Yəni hər kəs öz həddini bilməlidir, öz yerində oturmalıdır. Yəni sevincin də baxmaq olar ki, necə sevinmək olar. Bəli, bayraq götür, çıx sevin. Deyin, devlətimiz sağ olsun, bizi bu xatadan, bəladan qutardı. Amma yoxsa, nə bilim, o müəyyən küçə uşaqları var, hər cürə hərəkətlər edir. O da biz, şəxsən biz şəhidlərin qəlbinə toxunan ən böyük zərbələrdən biridir. Əslən Kəlbəcər rayonu Ağdaban kəndindən olan və Göygöl rayonu Çaykənd kəndində yaşayan, 2-ci Qarabağ müharibəsi zamanı şəhid olmuş Elbrus Hüseynovun ata və anası onun döyüş yolundan danışıb. Atası evladının müddətdən artıq hərbi xidmət etdiyini və müharibə başlayanda döyüşə getdiyini bildirir. O, həmçinin görmə məhdudiyyətli olduğu üçün övladından arxa cəbhədə döyüşməsini xahiş edib və bunun üçün əlindən gələni edəcəyini deyib. Elbrus isə atasına, orada qardaşlarım döyüşür, qucağımda onlarla şəhid daşımışam, mən onların qanını almalıyam deyib. Lakin düşmən mərmisi Elbrusdan da yan keçməyib, o Füzuli uğrunda gedən döyüşlərdə şəhid olub. İndi ailəsinin tək istəyi şəhid övladının adının əbədiləşdirilməsidir. Daha ətraflı video reportajda. Qabağa gedəyəm, ön cəbhəni seçdi, bütün Cəbrayıl bölgəsinin İşğaldan azad olmasında iştirak elədi. Füzuli bölgəsində ən axırıncı nöqtədə, yəni aldığım xəbərə görə ən axırıncı nöqtədə şəhid oldu. Yoldaşlarımdan bir yerdə şəhid oldu. Valla mən bir neçə adam deyir ki, güya bir neçə adam sağdır Şuşa istiqamətində durumlarda. Yəni onlarla heç bir əlaqə saxlaya bilməmişəm, amma bildiyim qədər ilə bunlar 5 nəfər olublar. Bu erməni quldurlarının bir neçəsini sağ tutmaq istəyiblər. Həmin vəziyyətdə yəqin ki, düşmən də onları izləyirmiş. Yəni, minam yoxdur, salıb ortalarını 5-i də bir yerdə şəhid olub, bildiyim qədər ilə. Yəni, onun yoldaşlarından sağ kim varsa mən xahiş eylərdim ki, məndən əlaqə saxlasın. Çünki bəzi şeylər mən də öyrənmək istəyirəm. Yəni bir atar kimi istəyirəm, biləm, görüm hansı vəziyyətdə, nə vəziyyət, hansı şəraitdə bu şəhid olub. Onu mən özüm də bilmək istəyərdim. Amma yəni bildiyim qədər ilə kişi kimi, qəhrəman kimi. Yəni şəhidin hamısı qəhrəmandır. Mən üçün şəhidin hər biri qəhrəmandır. Amma bu kişi kimi, qəhrəman kimi şəhid olub. Döyüşə-döyüşə, axıra qədər gedib döyüşə-döyüşə şəhid olub. Ayın demək olar ki, 19, səhv eləmirəmsə 19-u idi, mənə demiblər. Qardaşıma deyiblər, qardaşım birbaşa Füzuliyə gedib, elə orada da tanıyıb, hə, tanıyıb ki, həqiqətən şəhid olub. Yəni, mən ona qədər bilməmişəm, xəbərim olmur. Mən gecələr olurdu, birdən telefon əlaqəmiz olurdu. 2-3 günüdür telefon əlaqəsi olmadı. Yəni, onda mən duymuşdum ki, yəqin bunun başında nəsə bir şey var ki, bu mazəyək vurmadı. Onda hiss elədim. Onda hiss elədim. Elə səhərsi gündə aydın oldu ki, hə, bu şəhid olur. Kəlbəcər rayonunun Ağdaban kəndindənəm. Mən hal-hazırda da Göygöl rayonunun Çaykənd kəndində yaşayırıq. Səni də qoydu vətən, vətən sağ olsun. İlahi, əsgərlərimizi qoru. Vətən, vətən sağ olsun. Məni çox deyiləcək,
Uşaqlıq vaxtında onun qurbanını Kəlbəcərin Ağdaman kəndində aparıb tursun üstündə kəsmişik. Ən böyük arzum o idi ki, özünə də deyirdim ki, səni həmən bulağın üstünə aparacağım, yenə orada qurban kəsəcəm. O da qismət olmadı, ay baba. Bəyək sizə dedim, yəni o əskəri qutarandan elə hərbiyə çox üstünlük verdi. Könüllü olaraq milli ordu sıralarına keçdi. Və onun da elə müddətdən artıq hərbi hissədə işləyirdi, qulluq eləyirdi. Yəni, əvvəldən o seçmişdi, özü seçdi o peşəni. Neçə il idi ki, hərbisi? Arası, mən də 8 il varım. 8 il olardı? Bəli. Şəhidimiz evli idi mi? Bəli, evli idi, 2 dənə qızı var. Yəni, mən özüm 2011-ci ildə gözümün birini itirmişəm. Yəni, övladıma nə qədər nəsiyyət elədim, yenə bu peşəni buraxmadı. Ki, yəni, mən bir invalid kimi dedi, yox ata, mən bu peşəni seçmişəm. Mənim qolumun üstündə çox yoldaşlarım can verib, mən heyf almaqdan ötürü qabağa gedəyim. Evin bir oğlu idi? Evin bir oğlu idi. Olanımız evin bir oğlu. Nə qədər dilə tutdumsa, təbii ki, yenə döndərə bilmədim, bacarmadım. O, xatırlayıram, o döyüş bölgələrində qardaşımla bir getmişdik, həmin Ərəfədə ermənilər elə hücuma keçmişdilər, göydən dolu kimi tökülürdü, minamyo, top, bütün artilleriyanın hər tərəfli onlar hücuma keçmişdilər. Xatırlayıram, bir dəfə mərminin biri yaxınımıza gəldi, orada bizi qucaqladı. Dedim, neynəmək istəyirsən, dedi, birdən sizə dəyər. Xatirimdədir. Mən neçə dəfə xahiş elədim, dedim, evin bir oğlusam, mən də invalidəm, gedim komandirlərə xahiş eləyim. Yəni, mən demirəm, gəl evdə otur. Yəni, biraz arxada qal, dedi, heç kimə, heç nə xahiş eləmə, mən yoldaşlarımın heyfini almaqdan ötürü qabağa gedəyim. Yəni, döndərə bilmədim. Dedim, mən yoldaşlarımın heyfini almaqdan ötürü qabağa gedəyim. Yəni, yanında şəhid olan uşaqlar var? Mənim bildiyim qədər ən axırda deyilənə görə 5 nəfər olublar, 5-i də bir yerdə şəhid olub. Vətən sağ olsun. Valla, dövlətimizə, prezidentimizə təşəkkürümü bildirirəm. Mən kaş ki, prezidentimiz biz iki qardaşı qəbul eləyə. Həmi birinci növbədə bu torpaqlarımızın uzun müddətli işğaldan azad olması münasibəti ilə onun əllərindən öpərdi iki qardaş ikimiz də. Yəni, qardaşımın oğlu da şəhiddir. İkimiz də prezidentimizin əllərindən öpərdik, müəyyən də dəyərli sözlərimiz vardı. Əgər mümkün olsa, biz sözlərimizi də cənab prezidentə çatdıra bilərdik. Deyəcək sözlərimiz var. İmin nəcər bizi qəbul eləyərsə, şəhid ataları kimi, biz ürək sözlərimizi ona deyə bilərik. Valla, mən əlavə bir neçə söz demək istəyirəm. Ay, valla, yəni, müharibə pis şeydir, əlbəttə, ağzında müharibə deysən, torpaqlarımız şükür Allah işğaldan azad oldu, amma müəyyən şey demək bunu özümə boş bilirəm. Müəyyən oğlanlar vardı, müharibə başlayanda qaçıb gizlənmişdi hamısı. Yəni, müharibə qutardı, hər əsərinə bir bayraq aldı, düşdü bu küçələrin arasına. Yəni, mən öz-özümə məhdər qaldım ki, yəqin ki, elə Qarabağı bunlar alıb gəliblər, bu küçənin arasında yürüyürlər.
sevinmək olar. Bunun da yəni həddi hüdudu var. Mən bu yəni bir şəhid atası kimi demək istəyərdim ki, millətimə. Yəni bunlar şəhidləri də nəzərə alsınlar. Bəli, demək olar, gülmək olar, yeyişmək olar, amma hər şeyin həddi var. Əsas bu şəhid qanından suvarmış torpaq, şəhid qanından qarış-qarış almış torpaqların bu müəyyən adamların belə səviyyəsi, hərəkətləri bir şəhid atası kimi şəxsən məni çox narahat edir. Çox. Yəni hər kəs öz həddini bilməlidir, öz yerində oturmalıdır. Yəni sevincin də baxmaq olar ki, necə sevinmək olar. Bəli, bayraq götür, çıx sevin. Benim dövlətimiz sağ olsun, bizi bu xatadan, bəladan qutardı. Yoxsa, nə bilim, o müəyyən küçə uşaqları var, hər cürə hərəkətlər edir. O da biz şəxsən biz şəhidlərin qəlbini toxunan ən böyük zərbələrdən biridir. Hüseyin Qırbırış Nadir oğlunun anası. Şəhidin anası. Şəhidin anası. Gözəl həyat sürür. Əskərə gedir, əskərdən gəlir. Seçdiyi yol vayenli olur. Gedir vayenliyə. 8 il işləyir. Evlənir, 2 qızı olur. Həmin bu uşaqlar onda? Bu uşaqlar ikisi də onunda olur. Balalarına görə gedir. Gedir, şəhid olur. Son dəfə... Mən də onun anasıyam, onun anası üçün. Son dəfə Allah gördünüz oğlunuzu. Heç bəlkə 6 aydır görmürdüm. Tək bir yol gəldi buradan. Füzuliyə gedəndə gördüm. Füzuliyə gedəndə bir dəfə gördüm. Bir dəfə gördüm, füzuldən 2 gün qabaq gördüm. Zəng eləyirdim 2 gündən bir, 3 gündən bir. Halım soruşurdu. Ayın 16-sından sonra zəng elədim, zəng çatmaqla. Gitti Füzuliyə, orada da şəhid oldu. Bir evin bir uşağıydı, 2 bacısı var. 2 qızı var, bir ailəsi qalıb. Bizi də belə kör qoyub gedir. Yerim gözəldi, təkil ağlama. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Vətən, vətən sağ olsun, vətən sağ olsun. Vətən, vətən sağ olsun.